Qazaxıstanın paytaxtı Astanada keçirilən 5-ci Ümumdünya Köçəri Oyunlarına Türk Dövlətləri Təşkilatının təşkilatçılığı ilə digər Türk birliyini özündə əks etdirən qurumlarımız da tamaşaçı qismində iştirak edir. Köçəri oyunlarının 3-ü Qırğızıstanda, 1-i Türkiyə və Qazaxıstanda, 6-cısı isə Özbəkistanda keçiriləcək. Türkiyə, Azərbaycan, Qırğızıstan, Özbəkistan nümayəndələri Rialın Mərkəzi Asiya bürosuna fikirlərini bölüşərək bu cür beynəlxalq səviyyəli mədəni irsin, keçmişin qorunub saxlanmasını gələcək nəsillərin kökünə sahib çıxmaları üçün bir əyani vasitə kimi dəyərləndirdilər. Hörmətli hanımlar və cənablar, dəyərli əziz dostlar, hər birinizi Türk Mədəniyyəti və İrsi Fondu adından Astanda şəhərində salamlayıram və təbrik edirəm. Ütkünü bütün Türk dünyasının Türk dünyasının nəbzi Astana şəhərində atır. Dilimizin, tariximizin, mədəniyyətimizin, hətta keçmişimizin bir olduğunu yenidən canlı olaraq görürük. Çünki birgə olduğumuzda birliyimiz də sarsılmazdır. Да, я считаю, что сейчас век дигитализации, век Hər bir xalqın öz tarixi keçmişini beləcə xatırlaması və təbliğ etməsi çox vacibdir. Köçəri oyunlarının keçirilməsi isə dünya xalqları üçün keçmişinə qayıdışın aparıcı hissəsi olmalıdır. Bununla xalqlar öz keçmişini, ulularını və onlara qoyulan mirası dərindən öyrənmək həvəsinə düşür. Bu gördüklərimiz sadəcə köçəri xalqlara aid deyil, o keçmişdən günümüzə gələn bir mədəni irsdir. Onu isə hamımız qorumalıyıq. Bu bizim Türk dünyasının sərvətidir. Нашего тюркского мира. В этом году мы выпустили учебное пособие. Bu il biz köçəri xalqların ənənəvi oyunları adlı dərs kitabı buraxdıq. Buraya biz köçəri oyunlarını da daxil etmişik. Kitab qırğız, rus və ingilis dillərində çap olunub. Əlbəttə, bu imkan verir ki, geniş auditoriya buradakı oyun növləri ilə tanış olsun. Kitabda həmçinin bütün köçəri oyunlarının keçirilməsi və üslubları da əhatəli verilib. Əlbəttə, sentyabrın 14-ünədək davam edəcək köçəri oyunlarının ən maraqlı və Azərbaycanın da qatıldığı növləri sizə təqdim edəcəyik.